Anamdan ötürü çox darıxmışam. Onun can sözünə həsrət qalmışam. Öpərkən hər zaman mənim alnımdan gözünün yaşına sipər olmuşam. Vallahi anam üçün çox darıxmışam. Yoxluğuna heç vaxt inanmamışam. Hər yerdə mən onu bil axtarmışam. Demişəm, bəlkə də mən yanılmışam. Odur ki, hər yerə mən yollanmışam. Ümidim olsa da tapanmamışam. Anamla bir gün yuxuda görüşdüm. Soruşdum, anacan, niyə buradasan? Axı hər yerdə səni axtarmışam. Sorağımı heç kəsdən alamamışam. Tənhalıqda qalıb çox ağlamışam. Anamdan ötürü çox darıxmışam. Anacan, dur gedək biz buralardan. Bu dərdi ürəyim çox darıxıldı. Sən gedən gündən tənha qalındı. Heç kəsdən ətrini o almayıb. Mənim üçün axıtdığım o göz yaşına ana neçə vaxtdır ki, həsrət qalmışam. Sipər olduğum o göz yaşını hələ də qoruyub mən saxlamışam. Anam, səndən ötürü çox darıxmışam. Anam, səndən ötürü çox darıxmışam. Atam güc verərdi, qüvvət verərdi. Kürəyimə möhkəmlik, dayaq verərdi. Dodağımın altında nəsə deyərdi, hər şeyi astadan o söyləyərdi. Ucadan yalnız əzizləyərdi. Atam yaşlanmışdı, o qocalmışdı. Anamın yoxluğu onu əymişdi, elə bir körpə idi, anasız idi, bilmirəm. Qocalıqdan idi, yoxsa yox, gözünün yaşı tükənməyib. Deyəndə atadan nə olur sənə? Kövrələrdi, danışmazdı, hey ağlayardı. Onun bu halı məni çox dağlayardı. Özümə toxtaqlıq verib mən ağlamazdım, amma ürəyimdə yaş axıdardım. Çox tez getdi onun həyat yoldaşı. Nə bacısı yox idi, nə də qardaşı. Nədənsə pis idi atamın halı. Anamın yoxluğu onu üzürdü. Firuzə verməsə də atamın özü çox narahat idi. Söyləyim düzü. Anamsız onu özü cəmil öpəcəyi. İllər keçdi, atam yatağa düşdü. Çağırıb yanına bəş qucaqladı, doyunca öpərək arxayınladı. Elə son nəfəsini orada aldı. Öpdüyü anlar da yadigar qaldı. Anamın ardınca yola yola